Əfqanıstan İslam Respublikasının Azərbaycan Respublikasındakı fövqəladə və səlahiyyətli səfiri Xeyrullah Spilenayın iş stolunun siyirməsindən 35255 ABŞ dolları oğurlanıb. Hadisə martın 3-də Yasamal rayonu Hüseyn Cavid küçəsində yerləşən inzibati binada qeydə alınıb. Belə ki, naməlum şəxs və ya şəxslər Spilenay Xeyrullahın iş stolunun siyirməsindən 35255 ABŞ dolları oğurlayıb. Daha sonra Spilenay Xeyrullah hadisə ilə bağlı Yasamal rayon polis idarəsinə müraciət edib. Faktla bağlı Cinayət Məcəlləsinin 177.3.2-ci maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır.